Salam değerli futbol severler, değerli Qarabağ severler. Qarabağ komandası müvəqqətli olsa liderliyi ələ alacaq. Azərbaycan çempionatında Sabah komandası hal-hazırda vahid liderdir və liderliyi uğrunda ölkə çempionatında gərgin mübarizə gedir. Ölkə çempionatında xəfif almaq lazım deyil dostlar, diqqətlə bu oyunları izləməliyik. Hal-hazırda Sabah komandasının 12 xalı var, 4 turdan sonra 4 qələbə ilə liderliyi əlində saxlayır. Qarabağ komandası isə Turan Tovuzla keçiriləcək oyun təxirə düşdüyü üçün 3-3 qarşılaşmaya çıxıb və 3 qarşılaşmanın üçündə də qalib gəlib və beləliklə Qarabağ komandasının 9 xalı var hal-hazırda. Sabah komandası kifayət qədər güclü komandaları məğlub edib. Sumqayıtı nəzərə almasaq, Sumqayıtdan əlavə Qəbələ, Zirə və Neftçi komandalarını, Azərbaycanın gümüş bürünc medallarının sahiblərini və 4-cü yerin sahibini məğlub etməyi bacarıb keçən mövsümdəki. Qarabağla isə Sabah komandasının 6-cı turda qarşılaşması olacaq. 11 sentyabr saat 20:30-da bu maç keçiriləcək. Qeyd etdiyim kimi bu oyunun tarixi dəyişdirildi. Ayın 10-una təyin olunmuşdu ilk öncə. Sonra Qarabağın Avropa Liqasında oyunu olduğu üçün oyun tarixi 11 sentyabr 20:30-a dəyişdirildi dəyərli izləyicilər. Qarabağ komandası bugün Kəpəz komandasına qarşı oyun keçirəcək. Kəpəz komandasına qalib gələrsə ən azı ayın 3-ünə qədər liderliyin ələ alacaq. Ayın 3-ündə isə Neftçi komandası Sumqayıtı qonaq edəcək. Şamaxı Turan Tovuzla qarşılaşacaq. Ayın 4-ü isə Sabah Səba ilə qarşılaşacaq. Zirə isə Qəbələ ilə qarşılaşacaq. Xatırladım ki, mənə görə bu oyunun mərkəzi oyunu Zirə və Qəbələ komandalarıdır ki, onların hansı nəticə ilə oyunu bitirəcəyi maraq doğuran ən maraqlı məqamlardan biridir. 4-ündə isə Sabah və Səbail komandalar qarşılaşacaq ki, Sabah komandası Səbail komandasına böyük ehtimal qalib gələcək və Sabah komandası qalib gəldiyi halda yenidən liderliyi Qarabağdan alacaq, uğurlayacaq və qeyd etdiyim kimi 11 sentyabrda Qarabağ komandası yenidən liderliyi ələ keçirə bilər və bu Sabah komandasına qalib gəlmək ilə həyata keçirə bilər. Belə ki, 6-cı turda Qarabağ komandası Azərsun Arenada saat 20:30-da Sabah komandasını qəbul edəcək. Buna qədər isə Avropa Liqasında ayın 8-də deməli Almaniyanın Freiburg komandasına qarşı mübarizə aparacaq səfərdə Qarabağ komandası. Uğurlar diləyir Qarabağ komandasına. Bir neçə dəqiqədən sonra, bir neçə saatdan sonra çox maraqlı videonu sizlərə təqdim edəcəm. Ona görə də kanala abunə olub bildirişləri açıq tutmağı unutmayın. İndi isə sizə hələlik deyirəm. Bir qədər sonra görüşəcək.